Rəşad Əhmədovun fiti səslənir. Maç start götürdü. Hər iki komandaya uğurlar arzulayırıq. Sərtan Taşqın, Sərtan hələ də xətt boyunca irəliləyir. Azər Sahlı da onun önünə gəldi. Cərmə meydançasına. Ay ay ay. David Volkov az qalsın hesabı açacaqdı. Bu az öncə yaxalanan epizodun təkrarıydı. Sərtan Taşqından ötürmə sırasında Nemanja Andelković mərkəz xətti keçdi. Sağ tərəfə ötürmə. Sərtan Taşqın. Rodrigo. Ondan da yenidən Sərtan istiqamətinə. Və top qapıdan yan keçir. Bu fürsətdən yararlana bilmirlər. Fikir verin. Dərlan Kulyev uzaqlaşdırmağa çalışır. Daha sonra səhv etməsi Ağabala Ramazanov idi. Son toxunuş edən. Topa toxuna bilmədi. Richard Almeida. Qapçı Matias Albino. Səhv etməsi oyunun əvvəlinə etibarən ilk dəfə topuna gəldi. İndi səhvə yol verir zirə futbolçuları. Hücum davam edir. Matias Albino. Silvio ilə bir andaca qarşı qarşıya qaldı və Braziliyalı qapçı komandasını qoldan xilas edir. Şantakiyas yerli ötürmə. Abala Ramazanov dabanla komanda yoldaşına. Rodriguez hücum davam edir. Sərtan Taşqın. Sərtanın zərbəsi. Top qapıdan aralı keçir. Sərtan Taşqın 9-luğu nişan almağa çalışdı amma Almeida. David Volkov topu qəbul edir. Gürcü sağlı futbolçudan Tural Bayramlıya. Ağabala Ramazanov. Ağabalanın zərbəsi. Top qapıdan aralı keçir. Ağabala Ramazanovla qola yaxınlaşdı zirə. Antalya Avant'dan. Bu isə Ağabala Ramazanovun zərbəsi. Vüsal geriyə çıxarır. Tural Axundov. Rəhman Aciyev. Rəhmandan qapı qarşısına. Hətta zərbə idi bu. Top qapıdan aralı keçir. Baxırıq epizodun təkrarına. Rəhman burada birbaşa qapını nişan alsa da top qapıdan yan keçdi. Richard Almeida. Yusuf Əskəndərli onun arxasınca qaçır. Almeida. Almeida'dan cərmə meydançasına. Boşlu zərbə alınmadı. Hücum davam edir. Zərbə müdafiəçilərdən qayıtdı. Bax indi təkrar izləyə bilərik. Richard Almeida fürsət yaxaladı. Ötürmək üçün əvvəlcə başla zərbə alınmadı. Daha sonra isə Çantekiyasın zərbəsində top Tərlan Quliyevdən qayıtdı. Almeida istiqamətinə. Ağabala Ramazanov. David Volkov topu qaytarmağa çalışdı indi. Rodrigo bir fürsət yaxalayır. Topu qapıya göndərsə də oyundan kənar vəziyyətdədir. Baxaraq təkrara doğrudan da elə offside kamerasından da Rodrigo'nun irəlidə olduğunu gördüyü rəqibdə. Rodrigo istiqamətinə. Rodrigo David Volkov sinəsilə saxlayır. Volkov istiqaməti dəyişməyə çalışdı. Ağabalanın zərbəsi top qapıdan aralı keçir. Ağabala Ramazanovla daha bir fürsət yaxalayır zirə, lakin zərbə qapıya getmədi. Bu epizodda əməyi qeyd olunmalıdır. Ağabalanın zərbəsində topun yerə enməsi çox effektli alınmışdı amma fit səslənir. Rəhman Aciyev gəlir. Rəhmanın zərbəsi. Matias Albino. Qismət Aliyev topu qəbul edir. Vüsal İskəndərli qarşılayır ona. Qismət qapı qarşısı ötürmə. Bok başla. David Volkov son anda Kamal Bayramov. Son anda Kamal Bayramov komandası qoldan xilas edir. Mübarizədə Sərtan Taşqın qaydanı pozu. Bu isə David Volkovan yaxaladığı fürsət. Kamal Bayramov son anda bir əli ilə topu meydandan çıxarmışdı. Rəhman Aciyev. Almeida. Qismət Aliyev. Dəstəyə gəlib ona. Almeida. Ötürmə. Musa Qurbanlı. Musa. Top Kamal Bayramovda qalar. Üstəli oyundan kənar vəziyyətdədir Klesio Bauk. Dördüncü hakimin yanında bir futbolçunu görürəm. Vurulacaq bir gol. 3 xal deməkdir. Bunu yaxşı başa düşür komandalar. Musa Qurbanlı. Musa.
Topu hələ də özündə saxlayıb Musa. Rəşad Əhmədovun son fiti səslənir. Zirəkeşlə qarşılaşması qolsuz bərabərliyi ilə yekunlaşır. Bu maçı sizə Nurlan Valioğlu şərh etdi. Gələn reportajlarda görüşmək ümidi ilə.